Hər vaxtınız xeyr olsun yoldaşlar, hər birinizi salamlayıram. Mən Şamxal Sadiqliyəm. MSİM kitab sınağından sınaqlara davam edirik. Bugünkü video izahda sınaq 29-un izahına baxacağıq. Hər birinizə uğurlar olsun. Başlayaq sualların izahına. 21-ci sualda bizə deyir ki, 1 kq bananın qiyməti portaqalın qiymətindən 40 qəpiyə baha, narın qiymətindən 20 qəpiyə udur. Onu da qeyd edirik. Banan, sonra portağal, sonra isə nar. Deməli, bananın qiyməti portağalın qiymətinin 40 qəpiy baha. Portağal neçə edə bilmirik? X-a. Banan bundan 40 qəpiy baha, onda olar da x+40. Və narın qiymətini 20 qəpiy ucuzdursa, deməli nar bananın qiymətindən, yəni x+40-dan söhbət nədirdi? Banandan. Bananın qiymətindən 20 qəpiy baha olacaq. Çünki narın qiymətindən ucuzdursa, deməli nar ondan 20 qəpiy bahadır. Yəni x+40-ın üzərinə də 20 yəni x+60 olar. Sonra isə bizə nə deyir? 4 kq banan Məsələn banan 3 manat olsaydı 4 kq nə qədər olardı? 4-ə vurardım da, düzdürmü? İndi banan x+40 olduğuna görə nəyə vuracağam? x+40-ı 4-ə vuracağam. x+40-ı vururam 4-ə. Bu oldu banana verəcəyimiz bu. 3 kq portağal, portağal ikisidir axı. Məsələn portağal 2, 2 manatdır. Biz bunu 3 kq alsa 3-ü 2-yə vurmalı. İndi x manat olduğuna görə, x qiyməti olduğuna görə 3 x-ə. 3x eləyir. Və 5 kq nar. Nar da x+60 olduğuna görə 5-i də vururuq x+ 60. -ı. Və cəmi bunlara birlikdə nə qədər pul vermişik? 28 manat 60 qəpiy. 28 manat 60 qəpiy də 1 manatımız 100 qəpiy olduğuna görə 2860 2860 formasında elə yazırıq. Və bu tənliyi həll etsək 4x-ə vursaq 4x, 4*4=16 1060. Bizə nə qalsın 3x. Bizə nə qalsın 5x-ə vuranda 5x. 5*6=30, yəni 300. Bərabərdir 2860 qəpiy. X-i toplasaq 4 3 7 o da 5. E, bu eləyir 12x bərabərdir 160 üstə gələndə 300-ü bu eləyir. E, deməli 300 o da 100 400 460-dir. Onda 2860-dan çıxarıq neçəsən? 460. Çünki toplamadı sağa keçəndə çıxmalı. Onda 12x bərabər olacaq. 0-dan 0, 0-a 6-nın 0-ının sonu, 6-nın altı daha doğrusu 0, 8-in 4-ün altında 4, 4, 4 2-yə bura. 2400 böləndə 12-yə x = 24-ü 10-a böləndə 2. Yəni 0-ı yazırıq, 200 qəpiy. Bizdən də narın qiyməti neçə edir soruşur. Nar da x + 60 olduğuna görə x-i -ta 200 tapdıq. 200 üstə 60 yəndə bu deyilir 260 qəpiy. 260 qəpiy də eləyirik 2 manat 60 qəpiy. Yəni cavabımız olur 21-ci sualda B variantı. Növbəti 22-ci suala baxaq. 22-ci sualda belədir. Bir doğru cavabını 2 bal ilə qiymətləndirdiyi imtahanda şaqir verilən sualın 6 və 1 hissəsini yanlış cavab vermişsə, bu imtahanda o neçə bal toplamışdır? 66-da 1-i böl 6-ya vur 1-ə, bu eləyir 10. 10 dənəsini səhv cavab veribsə, neçəsi düzdür? 60-dan çıxanda 10-un 50-si düzdür. Və hər biri 2 balının olduğuna görə nə edirik? 50-ni vururuq 2-yə, neçə bal yığıb? 50 neçəyə varanda bu deyilir 100 bal. Səhadə bir sualdır. 22-də cavabımız olur C variantı. Növbəti 23-cü suala baxaq. Ekranı silə. 23-cü sualda isə bizə deyir ki: Rabilin dəftərlərinin sayı Turalın dəftərlərinin sayından 3 dəfə çoxdur. Rabil Turala 20 dəftər versə, onların dəftərləri bərabər ə, sayda olar. Və əvəzinə iki uşağın cəmi nəcisə dəftəri var. Qeyd edirik Rabil və Tural 3 dəfə çoxdusa, deməli Turanın dəftərlərindən sayı x olsunsa, Rabilin dəftərlərindən bundan 3x çox. İndi nə deyir bizə? Rabil Turala 20 dəftər versə, Rabilin dəftərlərindən sayı 3x-dən. 20-ni -si verirsə 20 dəftər azalır. Turanın dəftərindən sayı x-dır. Rabil ona 20 dəftər verdiyinə görə x+20 olur. Və bərabər sayıd olursa bərabər qoyub həll edirik. 3x-dan x-in çıxanda 2x, iki, mənfi 20 sağ tərəfənə toplanır, 20+20=40. 42-yə bərabər olur x=20. Deməli buradan qralın 20 dənə, rabinin siltiqs olduğuna görə. 3-ü vıranda 20-yə bu deyilir var, 60 ədəd. Cəmi birinə qədər dəftərləri var, 60-ı 20-yə gəldiyində bu deyilir 2-nin bir içdə 80 dəftəri var. Yəni 23-cü də cavabımız olur, D variantı. Növbəti 24-cü suala baxaq. 24-cü sualda isə meyvə qudurur arsan, çəkisin 1/3 hissəsini itirir. 42 kq quru meyvə almaq üçün neçə kq meyvə lazımdır? Əgər 1/3 hissəsini itirirsə, yerdə qalan quru meyvə olur da. Ümü 3 hissədə İrə hissəsinə götürsən, hissəsi qalır. 2 hissəsi və bu qalan 42 olmalıdır. Onda 42-ni bölürük 2-yə, 1 hissə neçə olur? 1 hissə olur 21 çıxır. Əgər 1 hissə 21 kq-dsa bütün hissələr deməli 21-dir. Və 3 dənə 21, 3-ü buranda 21-ə cavab verir 63 kq. Deməli meyvə lazımdır. 24-də cavabımız olur A variantı. Kəsrlə də yaza bilərik təbii ki. 3-də 1-ni götürsə 3-də 2-si qalır. 3-də 2-si 42 olan ədəd İçəbəli 21 3-ə vıranda yəni də cavab eləyir. Deməli 63. Növbəti 25-ci suala baxırıq. Əgər 4 qələm alarsa 60 qəpiy pulu artıq qalar. Qələmin qiyməti neçədir? Bilmirik, x. Dedik ki, artıq da toplayırıq. Çatmazdığı yerdə isə çıxırıq. 4 qələm alarsa bu o demək 4x. 60 qəpi artıq qarşıda 4x + 60. Yəni 4 qələm alacaq qədər pul, bir də 60 qəpi art əlavə artıq pulu var getdi gələmə arasına 90 qəpiy çatmaz. Deməli 7 gənə malacaq puldan 90 qəpiy azdır. Hər ki səsilin pul olduğuna görə bir-birinə bərabər. -90 soru hissədə toplama olur. 60 90 150 qəpiy. 4x sağa keçəndə isə çıxma olur. 7x - 4x-n çıxanda 3x. 150 üçə böləndə x tapırıq 50. 1-ci tapdığımız hər zaman gələmənin dəftərinin nəyin qiymətini deyirsə, həmin qiymətdir. Yəni gələməli 90 qəpiy. Bizdə ailədə nə qədər pulu var? Onu soruşur. Ayıram pul istəyir, bərabərlərin solunda istəyir, sağında. Yerinə qoyub tapa bilərəm. 4i 50-yə vuranda, yəni gələməli idi axı, 4 dənə gələmə ola biləcəyə qədər pul, 1 də 60 qəpik. 4i 50-yə vuranda 200, o da 60, belə 260 qəpik. Yəni 2 manat 60 qəpik. Və ya da 7-ni vuranda 50-yə. 350, 350-dən 90 çıxanda 260 qəpik. Yəni 2 manat 60 qəpik pulu olmuş olur. 25-in sualda cavabımız olur. B variantı. Növbəti 26-cı suala baxaq. 26-cı sualda isə zər bir dəfə atılır. Yuxarı üzə düşən xalın 5 olmaması ehtimal tapın. Ehtimaldir ki, soruşulan belə bütünsə. Zər neçə üzü var? 6 üzü var və üzləri də bunlardır: 1, 2, 3, 4, 5, 6 xalına nömrələnir. Deyir ki, 5 xalın olmaması hadisəsinin ehtimalını tapın. 5 xal birində ola bilər də. Olmaması neçəsində olmur? 4, 5-ində olmur. Olmaması 5-ində olmur. O da olur neçə? 6-da 5. Əgər 5 xan düşmə ehtimalı desəydi, olacaqdı 1/6. 5 xan olmaması ehtimalı, olmaması 1 olar, 2, 3, 4, 1/6. Yəni cavab elə 5/6. 26-cı sualda cavabımız olur E variantı. Növbəti 27-ci suala baxaq. 27-ci sualdaysan. 1/5 360 ədədinin 1/4-ünə bərabər olan ədəd hansıdır? 1/5 360 ədədinin 1/4-ünə bərabər olan ədəd 360-ın 1/4-ə bərabər odur. Hansı bir ədədinin 1/5-i? Onda olacaq. 360-ın 1/4-i nə qədərdir? Böl 4-ə, vur 1-ə, bu eləyir 90. İndi hansı ədədinin də 1/5 hissəsi neçəmiş? 90. 360-ın 1/4-i ədədin hissəsi tapılmasıdır. 1/5 hissəsi 90 olan ədəd hissəsinə görə də tapılmalıdır. Hissəsinə görə də tapandır ədədi hissə göstərən kəsrin sürətinə bölüb məxrəcinə vururuq. Bu deyir 450. Söhbət hansı ədəddən gedirmiş? 450 ədədindən söhbət gedir. Yəni 27-ci suallara cavabımız oldu. E variantı. Növbəti 28-ci suala baxaq, ekranı silə. 28-də isə düzbucaqlının enini 6 dəfə artırıb uzunluğunu 3 dəfə azaldısa sahəsi necə dəyişir? Əvvəlki sahəsi 1A olsun. Və sahə də düzbucaqlı da A vırısın B, yəni eni uzunluğa vurulmaqla tapılır. Ən uzunluğa vurulmaqla tapılırsa, bir sahəni burada hər hansı bir işarəni göstərə bilər. X, da, B, C, D, F fərq yoxdur. Və vurğulardan hər hansı birini artıranda hasil də artır, hər hansı birini azaldanda hasil də azalır. 6 dəfə artırıb deyirsə, onda olur A vurusu 6-a. Uzunluğunu 3 dəfə azalsaq, 3 dəfə azaltmaq deməli sonradan 3-ə bölməliyəm. Çünki vurğulardan hər hansı birini artıranda hasil də artır, hər hansı birini azaldanda hasil də azalır. 6-nı 3-ə böləndə, yəni 6-nı 3-ə getdi, burada qaldıq uldu vurulsun 2. Əvvəlki sahəsi a idi, indisi a vurulsun 2 oldu. Yəni neçə də dəfə artdı? 2-yə vurduqsa, deməli 2 dəfə a-dan a vurulsun 2-yə gəlibsə, 2 dəfə dəfə artar. 2 dəfə artarsa ardadın a variantında. Yəni 28-ci sualda cavabımız oldu a variantı. Növbəti suala. Baxaq. 29-cu sual tənlikli sualdır. Ekranı silə. 29-da isə bizə nə deyir? 29-da deyir ki, tənliyin kökünü 5-minsini tapın. Birinci tənlik həlldir. Ümum mötərizə 1x kimi baxsaq, nəyə 2 vurub 118 eləyib? Onda 118-i bölürük 2-yə. 100-ü 2-yə böləndə 50, 18-9, 59. 2-ni işimiz bitti. Sağdan solda mötərizənin 1-dən aşağısını silirik. Nəyin üzərinə? 8 yəndəli 9 59 eləyir. 59-dan çıxırıq 8-i, bu eləyib 51. Nəyə 3-ə vuran də 51 eləyir. 51-i bölürük 3-ə, bu eləyir 17 sağdan sola yenə dırnaq şərəsini silirik. Və nəyin üzərinə ə, daha doğrusu nədən 2 çıxıb 17 olub. Onda 17 üzərinə gəlirik. 2-ni bu eləyir 19. Nəyin üzərinə 6 gəlib 19 elib. 19-dan çıxırıq 16-sını. Buyurur 13. Nəyi 3-ə bölüb 10-u salıb, onda 13-ü vururu 3-ə bu eləyir 39. Vətənlikdə 31 üzərinə x gəlib 39 olub. 31 üstə neçə gəlir 39 eləyir. 39-dan çıxırıq 31-i. Yerdə qalır 7. Tənliyin kökü oldu 8. 5 mislin soruşur bizdən. 8-in də 5 misli 8*5-in bu da verir 40. Yəni cavabımız olur. 29-cu sualda da C variantı keçə növbəti suala. 30-cu suala baxırıq. 30-da perimetri 40 sm olan kvadratın tərəfinin orta nöqtələrinə birləşdirərək yeni kvadrat aldılar. Alanın kvadratın sahəsi neçə kvadrat santimetr edir? Əgər kvadratın orta nöqtələrini birləşdirib yeni kvadrat ararsa, perimetri yox, ancaq sahə Ortadakı kvadratın sahəsi böyük kvadratın sahəsinin yarısına bərabər olur. Niyə yarısına bərabər olur? Çünki adı üstündə orta nöqtələri birləşdirib. Çünki hər bir şeyin hər tərəfin ortasından götürsə, deməli ilə, yarısını götürübdür. Çünki üstdəki xəttin də ortasını götürdü. Burdadakı xəttində soldaşın da, sağdaşın da və aşağıdakı xəttində hər birinin ortasını götürüb. Yeni bir kvadrat aldısa, sahəsinin yarısıdır. Böyük sahənin yarısı içindəki kiçik kvadratın e, sahəsini verir perimetri yox yoldaşlar. Ancaq və ancaq cavab. İndi biz böyük sahəni tapacaq və etməliyik. 40-ı bölməli 4-ə düşmədi 10. Çünki 4 tərəfi var, bütün tərəflər bərabər. Demək tərəfi 10-dur. Sahəsi onda 10 nə qədər oladı? 10-un kvadratı budur deyir 100. Deməli böyük kvadratın sahəsi 100-dür. Və sonra kiçik kvadratın içindəki bu rəngli hissənin sahəsi nə qədər oldu? Deyirik ki, böyük kvadrat sahəsinin yarısı içindəki verir. Onda 100-ü örü yarı deyəndə 2-yə düşür 50. Deməli içindəki ilkiçi kvadratın sayı nə qədərdir? 50-dir. Yəni cavabımız oldu. 30-cu sualda B variantı. Növbəti 31-ci suala baxırıq. İki rəqəmli ədədi onun rəqəmlərinin yerini dəyişdirikdə alınan ədədlə toplamaqla 121 alınır. Elə ədədlərin sayını tapın. Deməli iki rəqəmli ədədimiz AB-dir. Yerlərinin dəyişirəyi BA olur və toplayırıq nəçə alınır? 121 alınır. Buradan baxanda görürük ki, B ilə A-nı toplayıb 1, burada A ilə B-ni toplayıb, toplananların yerini dəyişdirəcək cəm dəyişmir. Və 12 alıb. Deməli, A ilə B-ni toplayanda nəçə eləyir? 11 eləyirmiş. 11 eləyirmiş ki, B isdə 11 1 yadda. A isdə B 11, o da 1 12-ni burdan almış olmuşu. Deməli, A isdə B 11-dir. Və burada da A əvvəldə gəlib, B də əvvəldə gəlib. Deməli nə A, təkəyir, nə A Nə də ki b 0-a bərabər ola bilməz. Nə üçün? Çünki 0-la başlayan bizim ədədimiz yoxdur. Yəni 0-la başlayan hər hansı bir iki rəqəmli, üç rəqəmli və s. ədədimiz yoxdur. Sadəcə ayınla birinci cəmi 11 olmalıdır. Və bunlar hansı ola bilər 11 olan? Onları sadəcə hesablayıb. Deməli 11 olması üçün 9 2, çünki a b-lər də nədir? Rəqəmlər də hər biri. Çünki a-nın yerinə nə qoyuruq? Rəqəm qoyuruq. 10-dan biri götürüm, xeyr. 10 ədəddir artıq. Yəni a-nın yerinə 10, b-nin yerinə 1 yaza bilmərik. Bunlar nədir? Rəqəm, babların yerinə biz nə qoyuruq? Rəqəmlər qoyuruq. Və e, hansı rəqəmlər də toplayanda 11 eləyir? 9 2, sonra 8 3, sonra 7 4, e, sonra deməli 6 5, 1 2 3. Nəticə nə oldu? E, deməli 4 dənə bu formada. Sonra bu ədədlərin də elə özlərinin nəyi? Deməli özlərinin tərsi. 2 9, 3 8. 4 7 və 5 6. 4-ü burada 4-dürə burduq, də elə də 8 bu formada deməli ədəd var. 31-ci sualda cavab oldu. A variantı. Növbəti 32-ci suala baxaq. Ekranı silək. 32-ci sualda isə belədir. Günün keçən hissəsi, qalan hissəsindən 2 saat 20 dəqiqə çoxdur. İndi saat neçədir? Keçmiş hissə, qalan hissə, indini soruşursa, indiki vaxt ilə keçmiş deməkdir. Tamam. Nəyin eldirdi? Tənliyi həll etməmişdən əlavə daha rahat olsun deyə mən hər birinə 12 saati yazdım. Çünki bir günümüz 24 saatdır, yarı-yarı 12 saat. Göstərilən vaxtın yarısı 2 saat 20 dəqiqənin. 2 saat 20 dəqiqənin yarısı nə qədərdir? Tənliyi həll etmiş ehtiyac qalmasın deyə. Yarısı nə qədərdir? Yarı deyəndə 2-yə bölürəm də. 2 saatın 20 dəqiqənin yarısı 2 saatın yarısı 1 saat. 20 dəqiqənin yarısı 10 dəqiqə. 1 saat 10 dəqiqə. Və baxıram sözə. Günün keçən hissəsi qalan hissəsindən çoxdur. Keçən hissə çoxdur deyirsə, üzərinə gəlirəm. Azdır desəydi, çıxacaqdım. 12 saat üstələ 1 saat. Deməli 10 dəqiqə gəldir. Nə qədər eləyir? 10 3 10. Bu ilə də bitti. Başqa bir şey etiraz qalmır da x ilə yazar toplayaq və s. Heç etiraz yoxdur. O formada yaza bilərsiniz və heç yoxdur. Amma diri hər zaman sağ söhbətə girirsə, nə edirik? 12 saat 13 saat göstərilir. Göstərilən vaxtı 2-yə bölürük. Keçmişdirsə çox deyirsə üzərinə gəldik. Keçmişdirsə az deyirsə çıxırıq. Bu qədər e, deməli sadə. 13-ünə burada iki dənə variantla göstərib. Deməli həm D variantı onun üçün, həm E variantı onun üçün. Hələ üstəlib, plus C variantı 13.30 göstərmiş imiş. Baxaq səhv görmürük ki, ikisinin də 13-ü göstərib də, düzdürmü? Yəni cavab 13-ündü, amma sadəcə burada həm E-də 13-ü göstərib, həm də D-də 13 13-ü göstərib. Lazım olsa istəsə götürüb fərqi yoxdur. Eyni cavabı almış olar. 30-da cavab elədi. Həm E, həm D hansını istəsəz götürə bilər. Onsuz C-nin cavablarıdır. Növbəti 33-cü suala baxaq. 33-cü sualda isə belə qeyd olunub. 10 dənə 5 metrli taxtanı 20 santimetrlik hissələrə ayırmaq üçün neçə yerdən kəsmək lazımdır? Hələ ki bir dənəsini tapaq. 5 metr 1 metr 100 olduğuna görə 500 santimetr eləyir. 20 santimetrlik hissələri 20-yə böləndə düşür 25 hissə. 25 hissə varsa neçərə və kəsmək lazımdır? Birinci hissədən 1 bir çıxanda hissə çıx, - 1 bərabərdir kəsrimsay. Çünki axırıncı sıfır yaranır. 25-dən 1 çıxanda 24 dəfə kəsmək lazımdır. Bir dənəsini 24 yerdən kəsirəmsə, onda nəsini iç yerdən kəsməliyəm? Onu vururam 24-ə, cavab eləyir 240 yerdən kəsmək lazımdır. 33-cü sualda cavabımız olur C variantı. Növbəti 34-cü suala baxaq. 34-cü sualda Aysə ilə Günelərin yaşları nisbəti 7/3-dür. Onların yaşları cəmi 60 olarsa, Aysə neçə yaşlıdır? Aysə ilə Günel. Nisbət sözünü gördüyüsə deyirik, yana nəyi yazır? yazırıq? X istərini yazırıq. Deməli biri 7x, biri isə 3x. Yaşların cəmi deməli 7x üzərinə gəlib 3x bərabərdir 60-a. Onda 10x bərabər olur 60-a. 60-ı böləndə 10-a x bərabərdir 6-ya. Aysənin neçə yaşı var? Aysənin də yaşı nə idi? 7x deyildi. X-i 6 tapdığımız üçün 7 v 6 42 yaşı var. 42 ardırı D variantını. 34 də belə cavabımız oldu. D variantı. Növbəti 35-ci suala baxaq. 35-ci sualda isə uzunluğu 230 metr olan qatar 520 metr uzunluqda tuneli 15 saniyə keçirsə, qatarın sürəti neçə metr/saniyə? Sürəti V-ni, T-yə vuran da, zamana vuran da biz S-ci gedilən yolu tapırdıq. Burada yol sadə qatarın uzunluğu üzərinə gəl tunelin uzunluğu olur. Bu qədər sadə. Deməli zaman nə qədərdi? 15 saniyə. Onda olacaq 15 vur t bərabərdir. Qatarın uzunluğu üzərinə gəl tunelin uzunluğu 500 yə. Onda 15 vur t bərabərdir 0.0325 2 üstə 5, 5 7 750-ni 15-ə böləndə t də bərabərdir. O da düşürür neçə? Deməli 50. Sürət nə qədərmiş deməli? E, daha doğrusu 15 saniyə zamanı vermişdi bizə, üzr istəyirəm. V idi, qalan hər şey onun yerində bizə zamana vermişdi. V üz nəyi tapırdıq? Sürəti tapırdıq. T-ni vermişdi zamana biz də sürəti tapırdıq. Sürət nəçə oldu? 50 metr bölünsün saniyə olmuş oldu. Yəni 35-də cavabımız oldu A variantı. T çünki zamandır, V isə sürət. Biz də sürətin soruşduğuna görə bunu V-nə yazdır, qalan o sər şey eynidir. Adi qaydada sürəti zamana vuran da gedilən yolu tapır. Qatartının məsafəsində isə ə yol qatarın uzunluğu ilə tunelin uzunluğudur. Növbəti 36-cı səhifəyə baxırıq. Rəqəmləri cəmi 6 olan neçə iki rəqəmli ədəd var? Rəqəmləri cəmi 6 olan iki rəqəmli ədədlər deməli 51 və 15. Sonra 42, 24. 33, da bir də təkrar 33 yazma ehtiyacı yoxdur, yerəndəşmə eynidir. Sonra nə olacaq? 60. Sayısaq deməli 1 2 3 4 5 6. Neçə ki rəqəmlə dəd oldu? 6 ədəd olmuş oldu. Yəni 36-da cavab oldu. C variantı. Növbəti 37-ci suala baxaq. 37-dən. Cəmlənin yaşının Samirənin yaşı nisbəti 8/5-dir. Cəmlə və Samirənin yaşında olanda ikisinin yaşları cəmi 35 olduğuna görə Cəmlənin bugünkü yaşını tapın. Deməli Cəmlə və Samirə qeyd edildi. Cəmlənin yaşı Samirənin yaşı nisbəti 8/5-dir. Yəni bu formada da göstərə bilərdilər də 8/5. Dirək ki bu formada olanda yanlarına nəyi yazırıq? x-in yazırıq ki, daha rahat olsun deyə. Demənda Cəmlənin yaşını götürürük, 8x, Samirənin yaşını götürürük, 5x. İndi Cəmilə Samirənin yaşında olanda. Cəmlə Samirənin yaşına düşməsi üçün Samirənin yaşı da 5x taxı. Yəni bu səfer Cəmilə 5x olanda 8x-dan 5x-a gələ baxın, neçəs nə qədər zaman azalıbdı. 8x-dan çıxan da 5x-in yerdə qalır 3x. Deməli 3x-siz zaman geri 3x zaman keçibsə, Samirə də 3x il geriyə gedəcək. 5x-dan çıxanda 3x-in həmin vaxtda Samirənin yaşı olacaq 2x yaşı olad. Və ya deyir ki, yaş fərqi heç vaxt dəyişmir. 8x-dan 5x-in çıxanda aradakı fərq 3x. Deməli, burdakı aradakı fərq də nəcis olmalıdı? 3x olmalıdı. Əgər cəmə indi 5x-dirsə, 5-dən 3x-i çıxanda bu da 2x olmalıdı. Çünki yaş fərqi heç vaxt dəyişmir. Və bitanlıq qurduq. Həmin vaxt da deyir ki, nə olur? Yaşların cəmi 35. Həmin vaxtda 5x və 2x daha 5x üzərinə gəl. 2x = 35-ə 7x = 35-i 7-yə böləndə x = 5-ə. X-i 5 tapırıq. Cəmlərin bugünkü yaşı neçəsidir? Cəmlərin bugünkü yaşını xəttin sol tərəf, hər zaman deyirik, xəttinə bölürük və sol tərəfinə götürürük. 8x olduğuna görə 5 * 8-ə vuran da bu deyilir 40. Deməli bugünkü yaşı 40 yaşı var. Yəni 37-də cavabımız olur E variantı. Növbəti 38-ci suala baxaq, ekrana sələ. Otsaçınız soldaysa. Ramin kitabının hər gün əvvəlki gündən 2 dəfə artıq səhifəsini oxuyur. 4 gün ərzində kitabının yarısının yarısını oxuyarsa, bütün kitabı neçə günə oxuyar? Deməli 1-ci, 2-ci, 3-cü, 4-cü gün yarısının yarısı. Kitabın səhifələri səni x götürsək, yarısı bölünsün 2-yə. Yarısı 1 də yarısının yarısı dediyinə əlavə bölürük 2-yə. Deməli 4-cü gün x bölünsün 2-yə, 1 də bölünsün 2-sin oxuyub. 5-ci gün bunu 2 qatın oxuyacaq mix bölünsün 2 bölünsün 2-ni 2-yə vura biləndə bölünsün 2-ni vuruşun 2 bir-birinə getdi. 5-inci gün x bölünsün 2 səhifəsini oxudu. Və 6-cı gün də bunun 2 dəfə artıq x bölünsün içində 2-yə vura biləndə 2-lər getdi artıq, çünki bir ədədə 2-yə vürüb 2-yə böləndə həmin ədədin özü qalır. X kitabını oxuyub bitirdi. Kitabın ümumi səhifə nəsə x götürmüşdü. Və 6-cı gün də ikisini oxuyub qurtardı. Ona görə cavab oldu C variantı. Bir də təşəccüriyyət. Deməli 4-cü gün yarısının yarısını oxuduğuna görə 5-inci gün yarısını oxuyur. 6-cı gündə bunun 2 qatını oxuduğuna görə yarısını oxumuşdu axı. 2 qatını da oxuyur. Nəzə yarısının da 2 qatı, hər hansı bir ədədin yarısının 2 qatı həmin ədədin elə özünə bərabər olmuş olur. Bu doğru olar. 6-cı gün tam oxuyub bitirər. Yəni 38-də cavabımız oldu. C variantının növbəti 39-cu suala baxırıq. 39-da isə bizə deyir ki 09:00-da Kəftənd şəhərə doğru sürəti 70 km/saat olan avtobus yola düşdüm. Saat 11:00-da həmin istiqamətdə sürəti 105 km/saat olan motosikletçi yola düşdüm. Neçə dəqiqə sonra motosikletçi avtobusa çatar? Eyni istiqamətli sürət məsəsini ayırdım. Eyni istiqamətli sürət məsəsində V1 - V2 vurusum T = S gedilən yola. Baxırıq ki, biri saat 11-də, digəri 9-da olur. 11-dən 9-u çıxanda. Neçə saat əvvəl yola düşüb? 2 saat əvvəl. Sürəti nəçə olan? Sürəti 70 olan. 2 saat əvvəl yola düşübsə, nə qədər yol gedib? 2-ni vuranda 70-ə 140 kilometr yol gedib. Deməli S miss oldu 140. Və qaydamız əsasən sürətlər fərqi 105 - 70 105-dən 70-i çıxanda bu eləyir 35. Yəni hər dəfə bu 35 kilometrə yaxınlaşır. Hər dəfə 35 kilometr yaxınlaşır. Nə vurusun zamanı. Yəni nə qədər zaman sonra? Aradaşı məsafə 140 da axı. Bu 140 kilometr buna yaxınlaşar. Yəni artıq biri digərinə çatar. Və onda qaydanı hərətlətsək 105-dən 70 çıxanda qaydamız əsasında orada 35dir bərabərdir. 140-a 140+35-ə bəndə t bərabərdir 4 saat sonra. Am bizdən nə soruşur? Neçə dəqiqə çatar? 1 saatımız 60 dəqiqə olduğuna görə 4 saatımız da 4*60 24, yəni 240 dəqiqə çatmış olar. 39-da cavabımız oldu. A variantı. Növbəti və sonuncu 40-cı suala baxaq. 40-cı sualda isə belədir. 5 ədədən ədədi ortası 240-dır. Bunlardan 3-ün ədədi ortası 200-dür. Digər ikisinin ədədi ortasını tapın. 5 ədədin ədədi ortası 240-dırsa, onda 5-i vururuq 240-a, cəmi neçədir? 5 24-ə vuran da. 120 yana 0-ı yazırıq 1200. 3-ünün ədədi ortası 200-dür. Demə 3 də nədir toplayıb 3-ə bölüb 200 alıbsan. 3-ü vuran da 200-ə bu elə 600. 5-inin cəmi 1200-dür, 3-ünün cəmi isə 200. Yerdə neçə ədəd qaldı? 5-dən çıxanda 3-ün yerdə qaldı 2 nədidir. Və sonda o 2 lə ədədin cəmi neçədir? 1200-dən 4600-ün yerdə qalar 600. 2 ədədin cəmi 600dur, amma bizdə nə sərüşür? Digər ikisinin ədədi ortasını tapın. Ədədi orta verilən ədədlərin cəminin sayına bölünməsidir. Və digər ikisinin cəmi, məsələn, taş ədədinin biri a, biri b. Bir. İkisinin cəmi 600dursa, ədədi ortası neçədir? Onda 600-ü də bölürük sayına, yəni cəmini sayına bölməsidir. 600-ü 2-yə böləndə nə düşür? 300. Deməli, digər ikisinin ədədi ortası neçə olmuş olur? 300 olmuş olur. Yəni 40-cı sualda Sağ olun. A variantı. Hər hansı bir suala qaranlıq qalan məqam olarsa, rəy bölməsində qeyd edə bilərsiniz, irad və təşkilatlarınızı yaza bilərsiniz. Video izləsizlərə faydası varsa bəyənib, kanala abunə olub videonu paylaşmağı da unutmayın. Diqqətinizə görə təşəkkür edirəm. Növbəti video izahatlarda görüşənədək.